Ermənilər tarix boyu müharibə qanunlarını pozaraq işğal etdikləri ərazilərimizdə tarixi, dini, mədəniyyət abidələrimizi dağıdaraq vandalizm aktı törədiblər. Üstəlik ekoloji terror həyata keçiriblər. İndi də ənənələrinə sadiq qalaraq xain əməllərini davam etdirirlər. Günlər keçir, hər şey dəyişir. Bircə dəyişməyən erməni vandallığı, barbarlığı və xainliyidir. İllərlə azərbaycanlıların sərvətini, torpaqlarını, evlərini zəbt etməkləri azmış kimi indi də reallıqla razılaşmayaraq istənilən cinayətə imza atmağa hazırdılar. Çünki 44 günlük vətən müharibəmizdəki acı məğlubiyyətləri ilə barışa bilmirlər. Müzəffər Ali Başkomandanın məqsəd yönlü uğurlu siyasəti, igid Azərbaycan əskərinin qələbəsini həzm edə bilməyiblər. Hiddət və qəzəblərini, həm də rəzilliklərini təbiətdən, daşdan, divardan çıxarırlar. Amma bir şey unudurlar. Geç tez onların etdikləri bu əməllərin də layiqli cavabı olacaq. Necə ki, illər öncə işğal etdikləri torpaqlarımızı qanımızla, canımızla geri alarkən, rəşadətli ordumuz tarix boyu görmədikləri dərsi verdi onlara. 10 noyabr 2020-ci il tarixli bəyannamənin 6-cı bəndinə əsasən, növbəti 3 il ərzində Laçın dəhlizini alternativ olaraq yeni yol layihəsi plan təsdiqlənməli idi. Və bu da onu bildirir ki, Laçın şəhəri və onun ətraf kəndləri boşaldılmalı idi. Və bundan biz onu nəticəyə gəlib çıxa bilərik ki, rəhbərlik vaxtında tədbirlər görməli idi ki, orada yaşayan sakinlər Ermənistana geri dönsün. Lakin bu olmadığına görə bugünkü o sakinlər tərəfindən törədilən əməllər onların Ermənistan rəhbərliyinin aldadıcı siyasətinin bir nəticəsi kimi mən bunu görürəm. Günah əlbəttə ki, Ermənistan rəhbərliyinin üzərindədir, lakin bunu bütün bunların ziyanı Ermənistan əhalisinə də yansıyacaqdır. İllər öncə Alman psixiatri Emil Kreplin erməni şizofreniyası adlı xəstəliyi kəşf edir və bununla bağlı açıqlamasında onların necə xəstə təfəkkürə sahib olduğunu qeyd edir. Alman psixiatri erməni millətindən olan bir qrup xəstə üzərində apardığı müşahidələrdən sonra belə bir qənaətə gəlir. O, emosional və iradi pozğunluqları, danışıq uyğunsuzluğu, saxtakarlıq, olmayan bir şeyi icad edib ona inanmaq, öldürmək, boğmaq, kəsmək və işgəncə vermək kimi simptomların erməni şizofreniyasının əsas əlamətlərinə aid olduğunu açıqlayıb. Elə bu görüntülər də bütün bunların bir sübutudur. Vaxt gələcək bu erməni vandallığına hüquqi qiymət veriləcək və bu işdə əli olanlar tapılaraq ədalət qarşısına çıxarılacaq. Baş prokurorluqdan verilən məlumata görə Xocalı və Laçın rayonları ərazisində yanğın hadisələrinin törədilməsi ilə bağlı Cinayət Məcəlləsinin bir neçə maddəsi ilə cinayətçi başlanılıb. Baş prokurorluğun istintaq idarəsində Cinayət Məcəlləsinin bir neçə maddəsi ilə cinayətçi başlanmışdır. Azərbaycan Respublikasının ərazilərində ekoloji cinayət törədən şəxslərin məsuliyyətə cəlb olunması istiqamətində bütün qanuna müvafiq tədbirlərin görülməsi təmin olunacaqdır. Bu cür cinayətlər beynəlxalq səviyyədə də qınanmalı və belə hadisələrin gələcəkdə təkrarlanmaması üçün bu ölkəyə təzyiqlər edilməlidir. Ermənilərin Laçını tərk edərkən evləri və ormanları yakmasını şiddətlə kınıyoruz, lanetliyoruz. Bu tam ermənilərə yakışan bir davranış olmuşdur. Savaşı kaybettikdən sonra buraları tərk edərkən evləri və köyləri yakması İnsanlık dışı davranışlardır. Ermeniler tekrar kaşınmasın. Bu şekilde davranmaya devam ederse yaptığı yanına kalmaz. Bunun bilincinde olması lazım. Daha ağır dərslər almamaq üçün erməniler əşyalarını götürüb mədəni şəkildə kəndlərimizi tərk etməlidir. Hər nə qədər onlar mədəniyyətdən uzaq olsalar da, vandallıqda sərhəd tanımayan erməniler barbarlıqları, xain xislətləri ilə özlərini dünyada yetərincə biabır ediblər. Bu torpaqlar bizə, azərbaycanlılara məxsusdur. Özgə atına minənlər, düşmək zamanıdır. Siz bunu qəbul etsəz də, etməsəniz də tarix dəyişməz olaraq qalır. Şəlalə Ağaşırınova, Cavidan İlhamoğlu, ATV Xəbər.